Salam əziz izləyicilər və musiqi sevərlər. Tez-tez mənə belə suallar daxil olur ki, niyə sən məhz xarici dillərdə, ingilis dilində mahnılar oxuyursan, Azərbaycan dilində mahnılar oxumursan? Bugün mən məhz Azərbaycan dilində bir parça ifa eləyəcəm. Ölməz sənətkarımız Rəşid bəy Budovun repertuarından Üzüyümün qaşı musiqisini ifa eləyəcəm. İfa akapella olacaq. Üzüyümün qaşı firusətəndir. Könlüm açılmayır bugün Yaman gündə dost əlindən bərk yapır. Dünyanın həvəsi keçib gedəndir. Dünyanın həvəsi keçib gedəndir. Bizim bağlar, çöllər xoş bir tamaşa Sonalar göllərdə gəzərlər qoşa Necə çətin olsa ömrün yolları Birlikdə yorulmaz, vurarıq başa. Birlikdə yorulmaz, vurarıq başa. Bulut gələr çiskin, çilər çənilər. Yar yarından ayrı düşsə gəmilər. Sevgilimdən necə qalım aralı Bir baxışla qəlbə Yüz məlhəm elə Bir baxışla gəlbə Yüz məlhəm elə